Kanlı düşmən bizi qorxudur ki, ürəyimiz alçaq itayətə vərdiş eləsin. Əzmimiz qırılsın. İradəmiz şikəst olsun. Ruhumuza qaranlıq çöksün. Mən Babəki Xürrəmi din. Bu gecə Xürrəmilər içində birinci döyüşçü vəzifəsini qəbul eləyərkən and içirəm. Siz də and için. Göydə yeni ay para görünən gecə bizim üçün üsyan və qurtuluş gecəsi olacaq. Ey Cavidanın seçkini, sən ki bugündən bizim sərvərimizsən, sənin andını qəbul edib biz də and içirik. And içirik ki sənin bayrağın altında son nəfəsimizə qədər döyüşəcəyik. And içirəm. And içirəm. And içirəm. Yeni ay para doğan gecə royal qanımıza boyanmış bu kətən parçası bizim üsyan bayrağımız olsun. Əgər üsyanımız azadlıq üçündürsə, azadlığımız bərabərlik üçündür. Əgər qara torpağa qızıl dəni bizə kirisə gərək biçin də bizim olsun, bərəkət də. Əgər zəhmət və cəfa bizimdirsə, gərək səfası da bizim olsun, sevinci də. Və nəhayət, elə bir zaman gəlsin ki, bütün dünyanın nemətləri bütün insanlar arasında tam bölünsün.